qadının sevincini və kədərini şəriki, arzularına duaçı, odur ki, hər birinizi xoş gördük. Xanımlar, hər kəsə həyat bir cürə yazılır. Bəyənsək də, bəyənməsək də, istəsək də, istəməsək də, başqa həyatlara həsəd aparsaq da nəticəsiz. Bizə düşən pay bu. Sonucda öz həyatımızla baş-başa qalan yenə də özümüz olacaq. Odur ki, həyat sizin, seçim sizin, bəzəmək sizin. Bu həftə zülmət qaranlıqdan, qığılcım qədər parıltının olmasına inanaraqdan yola çıxan qəhrəmanlarımız kimlər oldu? Bir ona göz ataq. Bu dəfəki zərif qəhrəmanlarımız, mərkəz sahildən qəsəbə sahilə təmənnasız 50 uşaqlara qulluğa gedən qəhrəman. Deyilə, yox, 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 ürəyim ağrıyır, mən belə uşaqla işləyə bilmərəm. Çıxır ki, biz ürəksiz adamıq. Qusarda 78 yaşlı maşın sürən qadının həyat mübarizəsi. Ay, nənə, bu nədir, gülə çiçəyə bəzəmsən, gəlin maşında döndərmisən. Xeyirli maşın olub mənə. Alandan bax, məcidlə tikmişəm, bu evdə tikmişəm, Sumqayıtda, bulaqda tikmişəm. Xüsusi qayğıya ehtiyacı olan övlad sahibi analara mesaj. Bir ana hekayəsi. İndi fikirləşirəm ki, bəlkə mən həyata qayıtmazdım. Və sonda mənim övladıma kim baxardı? Bir qəhrəmanım var, adı Ülviyə. Onu hər kəs mələk deyə çağırır. Ürəyinə görə, gördüyü əməllərinə görə, şəhərin bir başından digər başına sevgisini paylamağa, qayğısını göstərməyə gedir. Təmənnasız, heç nə ummadan. Kənardan sıradan, cansız, çəlimsiz, sadə görünən bu qadın dünya işlərindən, dünya maraqlarından uzaqdır. Həyatda hər şeydən öndə ülvi hissləri tutan əsl qəhrəman Ülviyə Axundova ekranlarınızda. Əsl qəhrəman. Çünki ata mülkü olan, şəhərin mərkəzi küçəsində yerləşən evdə yaşasa da, çətin vəziyyətdə iki oğlan böyüdüb. Biri həkim, digəri rəssam. Boya başı çatdırıb. Evləndirməsi gərəkən bir vaxtda bu valideynlər nə cəhcəlal, nə şöhrət, oğlanlarına ev haqda deyil, o dünyanın, insanlığın müqəddəs dəyərlərinə xidməti haqda düşünürlər. Bilirsiniz, mənim oğlum balaca olan da böyük oğlum, yıxılıb beyin zədəsi almışdı. Biz nevroloji dispanserdə müalicə alırdı. Çox çətin bir məqam idi mənim üçün, çünki siz burada bunu yadıma saldınız. Həqiqətən, mən çox əziyyət çəkmişəm bu uşaq üstündə. Ümumiyyətlə, bütün analar əziyyət çəkir, təbiidir. Və bütün hər anıya o böyük bir problemdir, böyük bir zərbədir ki, onun uşağında belə problem yaransın. Uşaqlar da oynuyordu, kimsə itələdi, bu yıxıldı. Yəni, onun yerində başqa bir uşaq ola bilərdi, təbii. Uşaqlara qınamaq olmaz. Amma uzun müddət biz müalicəyə başladıq, uzun müddət çəkdik. Amma mənim uşağım, bilirsiniz, yaxşı oxuyan uşaq idi, əlaçı idi. Biz xəstəxanadan çıxanda, təzədən dərsə gələndə, müəllim elə bilirdi ki, bu da o materialı qavraya bilməz. Amma mən uşağın üzərində çox çalışdım. Mən bunlara çox yardım göstərmişim, ikisinə də. Yəni, bu çatdırdı materialı, hətta əlaçıqa çıxdı. Və ümumiyyətlə, məktəbi bu əlaçı qutardı. Amma dərsdə çox çətinlik çəkildi. Sinifdə 50 uşaq. Təbii, çətindir, səs, küy. Bu zədənə, beyin zədəsindən sonra bu səs, küyü götürmürdü. Və məcbur oldum onu evdə təhsil təşkil edeyim. Evdə oxuyurdu. Və xardasa mənim, bilirsiniz, bax, mən o məktəbə gedəndə mən uşaqları gördüm, ürəyim ağrıydı. Nə üçün bu uşaqlar qalsın, bax, belə kənarda. Mən onların valideynləri başa düşürdüm. Mən onların valideynlərin yerində ağlayırdım bu uşaqları. Həqiqətən çox çətin bir vəziyyət idi. Bir gün orada mən Validə xanımla rastlaşdım. Və Validə xanım özünün də belə bir problemli uşağı var, yəni oğlu iflicdi anadan gəlmə. Və o öz həyatını danışdı. Mən gördüm ki, o bu uşaqlar barədə qayğı göstərir və istəyirdi ki, bir cəmiyyət yaratsın və bütün bu uşaqları yığıb onlardan başqa onlara biz xidmət göstərək. Və mənə təklif elədi. Mən məmnuniyyətlə razılıq verdim. Çünki bilirsiniz, mən görəndə ki, bu əlili olan uşaqlar böyük bir ordudur. Böyük bir ordu, çoxdular. Və Sovet dövründə bilirsiniz, belə uşaqlar cəmiyyətdən
qıraqdaydı. Cəmiyyətdən təciz olmuşdu. Onlar heç kim xidmət göstərmirdi. Yəni, belə uşaqlara başqa nəzər nöqtədən baxırdılar ki, onlar cəmiyyətə heç bir xeyir verə bilməz, onlar ailə qoya bilməz, onların uşaqları ola bilməz. Bizə çox acınacılı bir vəziyyət idi. Və mən bu uşaqlarla işləyəndə, mən gördüm bunların arasında nə qədər istedadlı, nə qədər bacaraqlı uşaqlar var. Yorulmarsınız mı, bezmirsiniz mi? Üstəlik də çox ağır problemli uşaqlardır. O təbiidir. Bəzən deyirlər ki, onların arası ağırdır, amma mən elə demərim. İnanırsınız, deməli 2000-ci ildən təmənnasiz illərlə biz, mən yoldaşımla o regionlarda işləmişik. Tək sahil qəsəbəsi yox, Qaradağ rayon digər qəsəbələri, Qubustandı, Sangaçaldı, Ümbitdi, Qızıldaşdı, Lökbətandı, sahilin özü. Qapı-qapı gəzmişik, o uşaqları evdən çıxartmışıq. Dəfələrlə söhbət aparmışıq, təlimlər keçmişik və belə razılığa gəlmişdik valideynləri. Biz gəlib birinci evlərdə onlarla məşğul olacaq, o uşaqlarla. Siz və yoldaşınız? Bəli. Aylarla pulsuz, parasız, yox? Ümumiyyətlə, yoldaşım uşaq sevəndir, uşaqlarla işləyəndir və uşaqlar da həvəslə işləyirlər. Əbdül müəllim gələndə uşaqlar hamısı qaçırdı rəsm çəkməyə, xoşduyurdular. Birgə iş işləyirlər, bir neçə uşaq bir iş işləyirdi. Kraskalardan, yağlı boyalardan, sulu boyalardan xoşduyurlar. Mən yoldaşım bir neçə belə uşaq hazırlaşdırıb, belə uşaqlar, istedadlı uşaqlar Əzim Əzimzadə adına rəssamlıq kollecinə daxil olub və onu bitiriblər. Yəni, bu böyük bir işdir məncə. Yəni, bu uşaqlara həyata, necə rusca deyilir, putovka v jizni, həyata bir addım atmağa, öz sərbəst, öz müstəqil həyatı yaşamaq üçün kömək eləyirdi. Heç kim deyə bilməz ki, sabah onun qapısını belə bir problem döyməz. Heç kimin garantiyası yoxdur. Mənim ürəyim ağırdı, bu uşaqdır. Heç bir valideyn küçədə görəndə problemli uşağı üzün çöndərir, uşağın üzün çöndərir, qulağın dartır, qışqışlar eləyir. Niyə? Sən harada bilirsən ki, sabah sənin balan o vəziyyətə düşməyəcək. Onu fikirləşmək lazımdır, onu dərk eləmək lazımdır. Ona görə mənim o uşaqlara yazğım gəldi. Niyə onlar bu uşağın cəmiyyətidir? Onlar bərabər hüquqludur. Onların da hüququ var təhsil almağa, istirahətə, hansısa bir idmandan məşğul olmağa. Mən sizə deyim bir şey. Mən anam Cavan Rəhmətə gedir. Bizi böyüdən atamız idi. Atam özü ziyalı adamdır, anam da ziyalı adam idi. Atam həmişə deyirdi, mən və qardaşım iki uşaq idi hələ də, həmişə deyirdi ki, bax puldan, qızıldan, səvayı, digər qiymətli varlıqlar var. O tərbiyədir, o mədəniyyətdir, o namusdur, o qeyrətdir, vətənpərvərlikdir, o sadiqlikdir, o böyükə kiçiyə hörmətdir, həmişə bizi buna sadalayırdı və deyirdi, insan öləndə o dünya üzrünə heç nə aparmır. Amma bu sadaladığım qiymətli varlıqlar onunla birgə o dünyaya adımlayır. Çətin şəraitdə, çətin anlaşması olan insanlarla işləmək. Yəni, bu yazını siz özünüz öz alınıza yazdınız. Bilirsiniz, mən yazmayım, siz yazmayın o yazı aldığınızda, bəs o uşaqlarla kim məşğul olacaq? Bizim cəmiyyətə, məsələn, işçilər gələndə, işləmək istəyəndə, uşaqları görəndə deyilir, yox, ürəyim ağrıyır, mən belə uşaqla işləyə bilmərəm. Mən baxırdım, deyirəm, çıxır ki, biz ürəksiz adamıq, deyirəm, yox, biz o ürəyi evdə qoyub gəlirik bura. Mən deyim, mən ürəyim ağrıyır, sən deyim, ürəyin ağrıyır. Bəs bu da bizim uşaqlarımızdır, bu bizim dövlətin uşaqlarıdır. Bəs onlara kim yardım göstərəcək? Onu anlamaq lazımdır. Amma belə müəllimlər var idi, ilk növbədə işləmək istəmirdilər, qorxurdular. Fatma xanım, hər şeyi o pula yönəltmir. Yəni, həyatda pul, təbii, onun öz böyük rolu var. Amma başqa məqamlar da var. Bax, mən deyim, mənim missiyam o, mənim istədiyim odur ki, mən bu uşaqlara xidmət göstərim, kömək eləyim,
həmçinin valideynlərə. Ona görə mən 2-3 nəqliyyat təbii dəyişməklə mən evdən çıxıb sahil metrosunun yanından bu mərkəzdən gedirəm Qaradağ rayonunun sahil qəsəbəsinə. Çünki bilirəm ki, orada məni uşaqlar gözləyir, orada məni valideynlər gözləyir və mən havaya baxmıram. Hər hava gözəldir. Bu Allahın havasıdır. Ona başqa gözlə baxmaq lazım deyil. O bir mahnı var, u prirody ne durnoy pogody. Yəni təbii ki, təbiətin pis havası yoxdur. O çolğun olanda, bu qar olanda biz adama da o xoşdur, o da lazımdır. Mən ona baxmadan mən gedirəm. Hər havada mən gedirəm, bilirəm ki, mən onu gözləyən var. Mənə ehtiyacı olanlar var. Onu mən məsuliyyət daşıyıram. Bax o insanların qabağında. Heç insan yatmaq vaxt tapar həmişə. Nə qədər yatacaq o dünyada. Amma bu dünyada iş görmək lazımdır. Nə qədər insan bacarır, nə qədər gücü var, nə qədər imkanı var, o ümumiyyətlə insan doğulub yaxşı xeyir işlər görməyə. Mən elə başa düşürəm həyatı. Mən belə tərbiyə almışam. Mən bu istafeti atamdan, anamdan almışam və bu istafeti öz uşaqlarıma yönəltmişəm. Elə də olmalıdır, məncə. Qusarda 78 yaşlı maşın sürən qadının həyat mübarizəsi. Ay nənə. Ayca. Bu nədir? Gülə çiçəyə bəzəmirsən, gəlin maşında döndərmisən. Xeyirli maşın olub mənə. Alandan bax, məcid də tikmişəm, bu evdə tikmişəm, Sumqayıtda, bulaqda tikmişəm. Xüsusi qayğıya ehtiyacı olan övlad sahibi analara mesaj. Bir ana hekayəsi. İndi fikirləşirəm ki, bəlkə mən həyata qayıtmazdım. Və sonda mənim övladıma kim baxardı? Gəldik çıxdıq əsərin əsl qəhrəmanı olan Gülzadə nənəyə. Əslində, anonslarda 78 yaşlı bir nənənin maşın sürməsini ön plana çəksək də, əsl hekayə bir başqa. Uşaqlığını belə xatırlamayan, həyatını nənəmin nağılları başlığı altında nəql edən, 3 sinif oxuyan, atasız-anasız böyüyən, ərindən belə yarımayan bu qadın indi kənddə ad ilə tanınır. Adını hər cığıra yazdırıb, savab əməlləri ilə. Odur ki, sevə-sevə dinlədiyimiz Gülzadə nənənin nağılları ekranlarınızda. Gülzadə nənə. Bəli. Nə qoşu, nadir addır ya. Nədir? Yəni ki, hər ad qulağa tanış adlardandır. Mənim ad belə nə tərir, nadir addır. Onu nə üçün, bu adın mənası nədir deyəndə, dağda, dağın ucqarda gül deməkdir, dedi. Ucqarda gül. Hə. Elə həyatımız da ucqarda gül kimi oldu. O ucqarda 55 il azablı yollar keçdi. Çox azablıyırlar. 55 ildən sonra Allah adama zəhər də verir, bal da verir. Mənim balaca vaxtında zəhər, hamı zəhər oldu. Bir balaca ya bal oldu ya olmadı. Vəbşe bal olmadı. Mən şala daşımışam, mən çox azablı yollar keçmişəm. Qaynənələr var ki, mən təbliğat aparıram həyatda da arvadlarla. Deyirəm ki, bir qız gəlin gəlir sənin evinə, sən masir zamanaya bax. Mən üçüncü sinif qutarmış adamam. İndi mən eləyən şeylər gəlin eləməli deyil ki. Çünki mən camışlar arabada ərə getdim, ayağında qalışmam. İndi gəlinlər uzun mirsədəslərdir, nələr də gətirəndə də hələ bəzilər bəyənmir. Zamana dəyişib, sabıra mənlə olub, o vaxt davadan xutaran vaxtlar idi. İndiki sən qonşulara deyirəm də, mənlə danışanlara, gəlinlə qayınənə niyə dalaşmalıdır? Üçüncü sinif qutarmısınız?
İndi maşallah gəlmişəm Xusarda. Ha, mən Avarandanam. Nəyin ki Xusarda, Sumqayıtda da evim var, Moskvada da uşaqların hər yerdə yerim var. Burada da bir 16-17 ildir bu evləri 3 qardaşa tikdirmişəm mənim oğlanlara. Dedim ki, yurda yurd olsun, bunlar hamısı mənim hünərim oldu. Can oğul, can oğul, can oğul deyə yalvarıram uşaqlara. Deyirəm ki, bizim yurda yurd olsun da, o kişi bizi evdən qovub, 5 uşaqla çıxıb Sumqayıtda, zəhərli zavudda 3 yerdə işləmişəm. Bir ağlamaq keçdi ürəyindən. Bax, səhər 7-də durmuşam, 8-də bütün zavudda işləmişəm. Oradan düşüb, avtobazaya düşmüşəm, bu əllərlə taksiləri yumuşam. Sumqayıtda da elə küləkdir ki, cidum-cidum olub. Gecə 8 manat, 9 manat, onda 9 manat pul idi. Getirib uşaqları saxlamışıq. 2 uşaq quruqlu sutqa baxçaya verdim Sumqayıtda. 3 uşaq ev alanacaq internata verdik. Ev sıraz olmadı xır. 2 il 7 aydan sonra mən ev aldım. Bir deputatın evi yığışdırırdım. Onda deputatlar bir il olur. Rəfiqə Güsənov indi də var. O deputatın evi yığışdırırdım. Ona gedirdim. Onun uşaqların köhnəsi deyirdi. O mənə çox ərzələr yazdı, ev nə tərələyəcək, dokumentlər yoxdur, Allah dada çatsın, tək başına. Neçə yerdə işlədin? Neçə? İki yerdə, üç yerdə. Uşaqlar da məndən, Hürmət bala avtobusları süpürürdü, o belə şeyləyənlər irgənirdim, maşınla belə şeyləyirdi, vidriyənlə maşına su tüküb süpürgəyənlə süpürürdü. Neçə il pivanı da işlədim, noxud satdım belə 10 kəpikə. Onu rabotçıda oldum. 20 şey olan yeşikləri qarnında skladdan bura kimi gətirirdim, təmizləyirdim. Nədir, nədir bu gecə burada noxudsun, mən uburşuyam. Noxud satıram, Mihyədin deyə alçaq qoymurdu yəni noxud satmağa, əgər rabotçı işdə görməsə. 3-4, mən nifrət edirəm o şeydə ağlayanlar var, verilişlərdə. Nəşin ağlayır, əlin sağ, qulun sağ, ağlın sağ. İş yoxdur, var. İş yoxdur. Mənim qapıya adam gəlib deyir ki, yanaqları belə bir qəşəng arvaddır, cavan. Deyir ki, biraz pul ver də mənim üçün. Kömək elə. Dedim, ay qız, pul istəyirsən? Dedi, hə. Gəl mənim qoca arvadam, həyat bacada bugünkü iş gör. Bugün nə qədər yığmışsansa, o qədər pul mən verir. Aa, dedi, mən gəlib səni həyatda işləyəcəm. Ay, külbaş, dedim mən buna. Sən belə 1000 adamın sözü sırtıq götürüb, pul yığıb aparırsan, buradan deyirəm, hazır belə pul istəmirsən. Bu, yəni, o söz yığıb, o pis sözlər yığıb, o pul sənə nuşdur. Öz halal zəhməti ilə yığdığı nuş deyil. Mən tarixdə, dedim, o havayı pul istəmirəm. İstəməyəcəm, dedim. Ay, insanlar, demə, iş yoxdur, var. Niyə yoxdur? Bəzilərdir, iş Sovetin devirdəki kimi yoxdur, hükümetin işi. Xüsusi evlərdə, xüsusi yerlərdə işlər, var. Var. Əşə, o vaxtı necə çətinliyi ilə, gör, nə qədər yerdə işləmişsiniz, özə kişi də yox. De, kişi nə kişi az, kişi yox, nə dayı, nə əmi, nə bibi, nə oğlu, bir dənə, 5 uşaq göydə Allah, heç kəs. Mənə də, olanlar da dayaq durma. Dedi ki, o bizim familiyadan deyil. Bəs kişini harada itirdin, həyat yoldaşı? Bura bax, həyat yoldaşı, kənddə qoydum evi, eşiyi. Niyə qoydun diginə? Niyə qoydun? Suala cavab verim sənə. Pastayanla hər şey bağlayırdı, döyürdü, piyan idi. Bir 5 ildən sonra mənim dilində üstünə açıldı, gizlətməyəcəm. O dedi, küpək qızı. Mən dedim, 1000 dəfə sən köpək qızı. Bir-birinə sürüşür. O mənə balta attı, mən də çaynik attım üstümə. Gördüm ki, 5 dənə uşağı var, uşaqların tərbiyə pozulur. Bak, kişi pozulur. Kişi pozulur da, da kişi deyil. Hamı bilir indi kəndin cəmatı, indi ölüb kişi. Qoydun evini, eşiyi. Evi, eşiyi, motosiklet, 25 toyuq, cücə, nətimdinə, quyun, quzu. Bir dənə, mənim üstünə ərvad da getirib, belə harasıdır, balam, ona görə deyirəm, siz var mədə. Xəstə olum, Respublikanski balinsaya apardı məni, hələ özü də yox, qonşudan pul alıb, qonşu apardı məni, ölürdü.
Bu kişi evə arvad getirib. Motosikletin üstünə getirib, deyib uşaqlara, bu sənin anası olacaq, o orada öləcək. Mən ölmədim, o mənim qabağımdır. Abla, hardan danışım, hardan oxtarım. Hardan danışım, hardan oxtarım. Nəsə, gördüm ki, mümkün deyil. Qoydun çıxdın. Uşaqlara görə. Dedim ki, o it qızıdır, mən də ona deyirəm. Mənim uşağım tərbiyə necə olacaq? Uşaqların tərbiyə evdən alacaq da. Onlar da. Hamza, Sumqayıta. Əvvəl gəldim, Sumqayıt da bilmirdim, yaxşı Azərbaycanca da bilmirdim. Sumqayıtda bir padruqa var idi, Cənnət, Allah rəhmət eləsin. Gəldi zavodları, hər yeri gəzdi. Evdən bir qoyun, bir yekə qoç oğurlayıb, qubaya aparıb, pul düzəldib, gəldim şeyə. Allah mənlə oldu. Ona görə deyirəm ki, Allah deyib dayanmışam, sənə görə sayılmışam. Zil qaranlıqdan mən çıxmışam, Allah, Allah, Allah deyə-deyə. Zil qaranlıqdan çıxmışam. Bu işlər mənim savada yoxdur, özümdən gəlir, özüm. İndi uşaqlarınız haradadır? Hamısı Moskvada. Təhsil alıblar, təhsil vermisiniz? Neyi? Uşaqlara. Uşaqlar, bax, hamısı yaxşıdır. Özləri üçün maqazin zad gülür. Hər şey var, Allahın ruzu üstündədir. Evləri də var, gəlinləri də var, hərəsinin iki uşağı da var. Yaxşı ana olmaq lazımdır. Əlbəttə. Deməli, ailədə əsas anadır. Bəli, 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 yaxşı ana. Mənim uşaqlar Sumqayıta zəng ilə soruş, libuy telefon verim. Nümunəvi uşaqlar. Mənə deyirdi ki, qonşular, ay qızı da, bu uşaqlar sən necə tərbiyləyirsən? Gecə gündüz işdədir. Hər həftə bu boyda ləs belə yazırdım. Bax, başqasının bustana daş atma, başqasının uşaqlarla dalaşma. İndi də qalıb Stalinin altında yazan, indi də qalıb mənim tarixə can. Uşaqlar üçün yazırdı. Uşaqlar üçün yazırdı, deyirdi uşaqlar oxu. Arvad ərə gedir uşaq üçün. Beş uşaq olan ana necə ərə getməlidir? Uşaqlar atıb ərə getmək olmaz axı. Soğan çörəkdə verdim olmayanda, kələmlə duzlu çörək verdim. Bir dəfə mənə deməyib ki, uşaqlar, ay mama, mən bunu istəmirəm, bunu yeməm. Belə şey olmayıb. Hələ belə margarin yağ olurdu onda, margarinlə düğü atıb, süsüb qoyurdu, yiyirdi. Uşaqlar da çox yaxşı oldu. İndi də yaxşıdır, zamanaya baxanda bəzi şeytan iblis olmasa yanlarında. Uşaqlar superdir, maşallah öz gücümüzü verdik. Ay nənə, bu nədir gülə çiçəyə bəzəmirsən, gəlin maşınla döndərmirsən, xeyirdir mi? Xeyirdir, 20 ildir bu maşın məndədir. Xeyirli maşın olub mənə. Bu maşını 94-də almışam. Alandan bax, məcid də tikmişəm, bu evdə tikmişəm, Sumqayıtda, bulaqda tikmişəm. Bunlar o yana qalsın. 94-də bunu aldım, 95-də mən İraqa şeyə getdim ziyarətə. 98-də Məkkəyə getmişəm ziyarətə. Hə, yəni bu maşına sadiq qalmışıq, sadiq qalmışıq, satan deyiləm. İndi daha rahat maşınlar da var. İstəmirəm. Hələ bu mən üçün rahatdır, 20 il bunu işləmişəmsə, indi ömrünün axırıdır, 78 yaşım var. Bundan sonra maşını neynirəm, bu maşın mənə bəsdir. Mən bunun təkəri xarab olanda, təzə alanda 5 dağə təkəri dəyişirdim, 5 dağının içində. Milisionerlərə, qayılara laf başa girəm, bir dəfə də məni saxlamayıb, Allah dada çatsın, heç soruşmur xala. Səni kimi xalalara ehtiyacım var. Bir el vur. Arxada niyə belə balış yorğan döşək xeyirdir? Demə gündüzlər uzanıram orada, varata açıb darıxanda. Burada da salıram mahnı zad belə. Oxuturam şey kefnə uzanıram. Kimi əvvəli, kimi axırıdır bala.
Əvvəl insanın gələnəcə axır gəlsə hamıdan yaxşıdır. İndi mənə danış görüm. İndi bu maşından bu yaşda istifadə edirsən yoxsa yox? Məhz mən istəyirsəm sabah Sumqayıta gələrəm. Orada bizim padeldə rəhmətə gedəmər. Neçə il işləmirəm. Laboranda da yay çıxanaca 5-6 padrugada götürüb laborandayam. Laboranda? Laboranda. Ha, yayda. Laboranda, laboranda. Laboranda, laboranda. Laboranda, laboranda indi. Gətirəm, sürürəm. İndi də sürürəm. Uşaqlar deyir ki, sürmə. Niyə sürmürəm? Ağlım başında, halım məndə. Xəstə olanda uzanıram burada. Allaha dua eləyirəm ki, Allah məni heç kəsə görmürsən, güydə də Allahınla görmüşəm. Maşında da hər yerdə. Qoz ağaca da çıxacam bu saat. Başın sürmə nədir mənə su kimi şey? Məkid tikməkdən danışdım. Kimin fikri idi? Kimin ideyası? Mən uşaqlara dedim ki, can uşaqlar, birinci mən hacıyam. İkinci indi deyirəm ki, insanın nefsi Xəzər dənizdən də büyükdür. Hər şey özünə istəyir. Mən ancaq dedim, kənddə məkid tikmək istəyirəm. Buna deyirəm, mənim də dedim, az-az verən pullardan da az-az saxlayıram. Bilirəm də, nə inirəm, mən zirziba qiymirəm, quzul biryant istəmirəm, istəyən vaxtında olmur. Biraz mən də yapmışdım pulları. Tükdik, hər şey hazırladı. Löyhə alıb, Hacı Gözadamın uşaqlardan bu boyda löyhə yazıb qoyublar. İndi 78 yaşınız var da, yox. Va? Allaha dua edirsən, nə qədər ömür istəyirsən? Allah nə qədər verib onu istəyirəm, amma yəni yorğan düşək xəstə olmayım, istəyir bu göyə aparsın. Ancaq qabağına belə qab gəlib pis günə düşməyin. Nə tər var, hələ la ilahe illallah ölürəm, uşaqlar da çəksin, bir də yaza da. Urvatlı ölmək istəyirəm, urvatlı adamların əlinə, gecə gündüz onu da dilirəm, can Allah deyirəm. Hər şey sənin əlindədir, pisini də qəbul edirəm, yaxşısını da qəbul edirəm. Məni heç kəsə məhtac eləmə. Yaxşı. Ha. Mən bir indi suallar verəcəm. Ha. Çox uzağa getmə, qısa-qısa cavab ver. Yaxşı. Bax, hansı qadın uduzur? Tənbəl qadın uduzur. Axmaq qadın uduzur. Gözü başqasının malında olan qadın uduzur. Pul qazanmaq asandır. Onu xərcləmək bilməyən qadın odur. Artıq qadına təəccüblənmirəm. Siz də bacararsınız. Özünüzə inanın. Ən əsas əzilməyin. Övladlarınız üçün. Əzilməyən bu ana, atasız 5 xeyirli övlad yetişirdi vətən üçün. Gəncliyi zülmlə də olsa, qocalıqlığı indi çox firavandır. Ayrıca Qusarda, çəklişdə böyük yardımı deyən, böyük köməkliyi, böyük dəstəyi olan bölgə müxbirimiz Rauf Bayrama dərin təşəkkürümüzü bildiririk. Xüsusi qayğıya ehtiyacı olan övlad sahibi analara mesaj. Bir ana hekayəsi. İndi fikirləşirəm ki, bəlkə mən həyata qayıtmazdım. Bəs onda mənim övladıma kim baxardı? Xanımlar, aprel ayı autizm ayıdır. Biz də bu cür övlad sahibi olan hər bir anaya dəstək, hər birinizə sonsuz sevgilərimizi arzu edirik. Xanımlar, sevginizi övladlarınızdan əksik etməyin. Əgər bir övladın İnkişafında irəliyiş gec gedirsə, demək ki, ana sevgisi azalmışdır. Həblər, müalicələr mütləqdir. Lakin ana qayğısı bir başqa. Övladlarınızı hər halı ilə sevin. Hər halı ilə qəbul edin. Başqa sağlam övladlar müqayisə etməyin. Bu, sizə göndərilən paydır. Əgər bu pay sizə verilibsə,
Demək siz qəhrəman bilinib göndərilib. Və bir də bilin ki, bu vəziyyətdə siz tək deyilsiniz. Yetər ki, kəndinə acımasın və problemləri çox fazla büyütməsin. Hep beterin, beterinin, beterinin beteri vardır. Hep bir kötüsü vardır. Bunu hiçbir zaman unutmayın. Siz hep birilerinin önünde şanslısınızdır. Artık ben bütün yerlere gitmeyi özüme qadağan eləmişəm. Bitti, yani gelip gelmek. Yalnız ve yalnız biz bərbər mərkəzlərinə gedirik. Onu inşallah ki ayağa qaldırmaq fikrimdir. Ən böyük, yəni işim, nailiyyətim, hər bir şeyim o olacaq. Həkim bizə həqiqətən də uşaq eşitmir, lalkardır, diaqnozu qoydu. Biz həkim özü buna elə bir sakit tərzdə dedik, elə bir ki, bir uşağa soyuq dəymiş kimi bir şey dedi bizə. Yəni bir ananın bu şeyi duyması necə olar? Yaşayacağınız həyat evladınızla elə bir həyatdır ki, dünyanın bəlkə də ən çətin həyatından birisidir. Onun seçimini onsuz da eləmədən əldə eləmiş olursunuz. Ailələr evladlarını olduqları kimi qəbul eləmədikləri müddətcə bir addım da olsun ilə gedə bilmirlər. Müşviqin indi 19 yaşı var. Amma anadan olanda mən Müşviqi 18 ildən sonra tapdığım bir övlad olub mənim üçün. Və anadan olanda Müşviq heç də əlilliyi olan uşaq kimi doğulmamışdı. Sonradan bu uşaq belə oldu. Bu da bəlkə qismət idi. Çünki vaxtı ki, mən həmişə deyirdim ki, necə olur olsun, mənim bir uşağım olsun. Və əlbəttə ki, mən bir analıq hiss edim. Mənə kimsə ana desin. Bunu verdiyi Allah bunu bizə verib. Və biz bununla razılaşmalıyıq. Həyatımızla razılaşmalıyıq. Və pasiv olmaq lazım deyil. Daha da möhkəm, daha da işləmək, bu uşağı hər yerə aparmaq, bu uşaqdan ən çox utanmamaq lazımdır. Növbəti qəhrəmanım da könüllüdür. Fiziki qüsurlu anaların yanında olan, onları təlimatlandıran qadın, bununla yanaşı Azərbaycan Universitetində açılan Sosial İşçi Fakültəsində minlərlə tələbələrə, bu cür ailələrə hər zaman yardıma hazır olmağı borc olduğunu öyrədən müəllimə. Siz analar üçün danışacaq. Mən uzun müddət təhsil sistemində, müxtəlif məktəb və liseylərdə psixoloq kimi fəaliyyət göstərmişəm. Bir dəfə sinif rəhbərlərindən biri mənə müraciət etdi ki, bəs əlaçı şagirdlərimizdən biri haradasa 10 gündür dərsə gəlmir. Ailə ilə də əlaqə yarada bilmirik, telefonları götürmürlər. Mən ona təklif elədim ki, gəlin biz ailəyə səfər edək və ünvanı götürdük, həmin uşağın ailəsinə səfər elədik. Və məlum oldu ki, həmin uşağın anası intihara cəhd göstərib və o xəstəxanadadır. Sadəcə uşağı hazırlayıb məktəbə yola salan bir kimsə yoxdur. Məlum oldu ki, həmin ananın bu bizim liseydə oxuyan tipik uşağından başqa xüsusi qayğıya ehtiyacı olan kiçik bir uşağı var. Və o bizə dedi ki, mən öz övladımla birlikdə qaynımın oğlunun toyuna getmişdim. Və ona qədər də mən övladımın fərqli olduğunu, yəni başqalarının mənə olan bu cür neqativ münasibətini bilmirdim. Çünki övladım necə olursa olsun, o mənim üçün əzizdir, doğmadır və digər övladımla onun heç bir fərqi yoxdur. Və deyir, biz ailəmizlə, qohumlarımızla masada əyləşmişdik. Bu vaxt qaynım mənə yaxınlaşdı və hirslə dedi ki, sən bu uşağı bura niyə gətirmirsən? Sən məni biabır eləmək istəyirsən, mənim hörmətli qonaqlarım gələcək, onlar bilsinlər ki, bizim ailədə belə bir uşaq var. Deyir, mən çox məyus oldum, uşağımı da götürüb, deyir, həmin məkandan, məclisdən uzaqlaşdım. Həmin an, deyir, heç nə düşünə bilmirdim. Şüursuzca, deyir, özümə qəsd elədim, müxtəlif dərmanları, deyir, qəbul elədim. Və məhz o hərəkət etdiyimə görə çox peşmanam. Nə yaxşı ki, deyir, yoldaşım tez həkim çağırdı, mənə müdaxilə elədilər, mən həyata qayıtdım. İndi fikirləşirəm ki, bəlkə mən həyata qayıtmazdım. Bəs onda mənim övladıma kim baxardı? Həmin o qohumlarım ki, onu mənim övladımı özlərinə sanki ayıb kimi bilirlər. Öz qohumlarına, dostlarına, qonaqlarına göstərmək istəmirlər.
Həmin gündən deyir, mən qərara gəlmişəm ki, qohumlarımla görüşməyim. Həmin ana sağaldı, ailəyə qayıtdı. Uşaq, bizim şagirdimiz dərsə davamiyyətini davam elətdirdi. Amma bu hadisə mənə çox ciddi təsir göstərdi. Mən fikirləşdirirəm ki, həm tipik uşaqların inkişafında, həm də xüsusi qayğıya ehtiyac olan uşaqların inkişafında valideynlərin, xüsusən anaların psixoemosional vəziyyətinin stabilliyi mühüm rol oynayır. Həm də müşahidə elədim ki, son vaxt ildən ilə uşaqların arasında xüsusi qayğıya ehtiyac olan uşaqların sayı çoxalır. Nə baş verir? Ağlamaq, reaksiyasız qalmaq, bir boşluğun içinə düşmək, qorxmaq, stres keçirtmək. Bax, bu şok effektini bütün valideynlər yaşayır. İkinci mərhələ gəlir, inkar eləmək. İnkar eləyir. Deyir ki, yox, yəqin həkimlər diaqnozu səhv qoyublar. Müxtəlif deməli həkimlərə, müxtəlif mütəxəssislərə, başqa şəhərlərə, başqa ölkələrə uşaqları niyə aparırlar? Onu qəbul eləmək istəmirlər, inkar edirlər. Niyə məhz mənim uşağım ola bilməz, bu keçicidir, bu olmamalıdır? İnkar edirlər. Növbəti mərhələ gəlir qəzəb və depressiya. Onların qəzəbi kimədir? Birinci mütəxəssisə. Kim ki o diaqnozu qoyur? Məsələn, valideynlər qəzəblənirlər ki, əgər bu diaqnoz qoyulubsa, niyə tezliklə onun müalicəsini etmirlər? Daxildə biraz da qəzəb yönəlir uşağın özünə. Sən niyə fərqli doğuldun? Sən niyə başqaları kimi deyilsən? Sonra qəzəb yönəlir valideynin özünə. Valideynlər düşünürlər depressiya. Mən sizə deyim ki, vaxtında nə qədər acı da olsa, həqiqəti demək lazımdır. Valideyn övladının dəqiq diaqnozunu bilməlidir. Qəzəbdən sonra depressiya. Depressiya bütün ailələr üçün eynidir. Professional müdaxilə olmasa, bəzən həmin ailələr, həmin analar bütün ömür boyu depressiv bir həyat sürürlər. Yəni, depressiya xroniki depressiya keçir. Həyatı boyu özünü bədbəxt hiss edir, şansı gətirməyən hiss edir, özünə baxmır. Siz təsəvvür edin, bir ana ilə mən işləyirdim. Biz onun evinə getmişdik, bizə məlumat, poliklinikada məlumat verdilər ki, bu ünvanda belə bir uşaq var. Ana onu heç vaxt evdən çıxartmır, heç bir tədbirə aparmır, amma uşağı inkişaf elətdirmək olar. Və maraqlı bir tədbir var idi, biz dəvət elədikdi, siz də övladınızla birlikdə o tədbirdə iştirak edə bilərsiniz və sabah tədbirdir. Bu qış aylarına təsadüf etmişdi, o mənə dedi ki, mən məmnuniyyətlə gəlirəm, amma bir problem var, mənim üst geyimim yoxdur. Dedim, niyə? Dedi ki, heç vaxt ki, heç yerə getməmişəm, fikirləşmişəm ki, bu mənə lazım deyil. Gör, ana nə qədər depressiv bir həyat tərzi keçirir ki, o özünə, məsələn, palto, plaş, üst geyimi fikirləşir ki, bu mənə lazım deyil. Çünki mən övladım o qədər ağır vəziyyətdədir, onu heç kimi yanına qoya bilmirəm, heç kimi etibar edib, heç yerə getməmişəm indiyənə qədər. Hətta deyir, Quba rayonundan idi, rayonda deyir, atam rəhmətə getdi, mən deyir, onun yas mərasimində iştirak edə bilmədim. Siz inanırsınız, bir ildən sonra mən o ananı gördüm. Digər anaların dəstəyi ilə o tamamilə o mühitdən də çıxdı, o evdən də çıxdı. Uşağında inkişaf elətdirdi. Növbəti tədbirdə mən gördüm ki, o saçlarını kəstirib, rəngləyib, makyaj bəzənib, istifadə edib. O qədər şən əhvalı ruhiyyədə və o yaxınlaşdı, təşəkkür elədi ki, nə yaxşı ki, həmin gün siz bizə təkidlə tələb elədiniz ki, biz inciyərik siz bu tədbirə gəlməsəz, siz gəlməsəz bu tədbir olmayacaq. Bax, biz onu vadar elədik, evdən çıxartdıq. Niyə valideynlər uşaqlarını gizlədirlər? Niyə evdən çıxmaq istəmirlər? Uşaqları ilə bir yerdə özlərini evə həbs ediblər. Bax, burada günahkar o analar, o atalar, o ailələr deyil, cəmiyyətdir. Çünki, məsələn, mən soruşuram ki, necə oldu ki, siz qərara gəldiniz ki, bu uşağı gizlədəsiniz? Deyir ki, mən uşağımı həyətə çıxartmışdım hava almağa. Deyir, qonşum hamilə gəlini ilə deyir, bizə tərəf gələndə mən istəyirdim onlarla görüşəm və halını soruşam. Deyir, qaynana qəflətən gəlinin gözünü deyir, əli ilə tutdu ki, baxma, sən o uşağa baxma, sən baxsan birdən sənin uşağın da belə olar. Deyir, mən o qədər təsirləndim, o qədər dəhşətə gəldim. Mən qərara gəldim ki, əgər mən övladımla çölə çıxanda qaynana öz gəlinin gözünü yumursa, bağlayırsa, mən onda çıxmayayım, mən başqalarına mənfi təsir göstərməyim.
Amma cəmiyyətin də bu uşaqlara adaptasiya olması lazımdır. Onlar uyğunlaşmalıdırlar ki, onlar da ictimai nəqliyyatda, avtobusdan, metrodan istifadə etməlidirlər. Onlar da mədəniyyət mərkəzlərinə getməlidirlər, konsertə getməlidirlər, teatra tamaşa etməlidirlər. Cəmiyyət bunu qəbul etməlidir. Hər bir insanın bu həyatda bir missiyası var. Biz hər birimiz bu missiyanı yerinə yetirmək üçün bu dünyada varıq və bu ömrü yaşayırıq. Mən o insanlara kömək etməklə heç vaxt fikirləşməmişəm ki, mən enerjimi itirirəm. Mən həmişə o gördüyümüz işin müsbət ki, nəticəsini görürük. Bax, o anaları evlərdən, o uşaqları evlərdən çıxardıb cəmiyyətə ki, təqdim edirik. O uşaqlar inkişaf edir. O uşaqların müxtəlif müsabiqələrdə qalibiyyətləri var. Müxtəlif bacarıqlarını biz aşkara çıxarırıq, inkişaf elətdiririk. Onlar müvəffəqiyyətlər qazanırlar. O müvəffəqiyyətlər o ailənin sevincinə səbəb olur. O sevinci biz də yaşayırıq. Bu xüsusi qayğı ehtiyacı olan uşaq artıq bunun diaqnozu qoyulanda bəzi ailələrdə günahlandırma qarşılıqlı. Məsələn, xüsusən anaları günahlandırırlar. Amma əlilliyin səbəblərini biz araşdıranda biz görürük ki, orada anaların heç bir günahı yoxdur. Bəlkə də ən günahsız varlıq elə həmin analardır. Siz inanırsınız, üç valideyn, üç anadan biri deyir ki, mən həm də təkəm. Deyirəm, necə olur ki, siz təksiniz? Deyir, mənim yoldaşım biləndə ki, bizim problemli uşağımız var. O artıq bütün həyatımızı ona həsr etməliyik. Bu, böyük bir missiyadır. Burada böyük məsuliyyətlər var. O məni tərk etdi və getdi. Və deyir, mənə təklif elədi ki, gəl bu uşağı aparaq, qoyaq uşaq evinə. Deməli, əlbəttə istisnalar var, o hamıya şamil deyil, amma yenə də deyirəm ki, o anaların böyük əksəriyyəti həm də tənhadılar. Analar atalardan fərqli olaraq heç vaxt öz övladlarını atmırlar. Onlarla bu həyatı bölüşməyə, paylaşmağa, onlarla sevinməyə, onların hər xırda bir irəliləyişini çox böyük bir sevinclə qarşılayırlar. Analar, bu vəziyyətdə ən doğru yol hərəkətdir. Dayanmadan, yad baxışlara, yad düşüncələrə fikir vermədən hərəkət edin. Həyatınızı gərəksiz fikirlərlə zəhərləməyin. Cəmiyyətə, təşkilatlara, insanlara, yeni fikirlərə, məlumatlara açıq olun. Qayğınızı sevdiklərinizdən əksik etməyin. Və bu arada özünüzü unutmayın. Özünüzü sevin və dəyər verin. Görüşərik, zaman ömür.